Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva dekabrın 4-də Bakı Expo mərkəzində 25-ci Azərbaycan Beynəlxalq Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar sərgisi Bakutel 2019 ilə tanış olublar. Sərgidə İnnovasiyalar Agentliyi və Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin yardımı ilə şəhid ailələrinin övladları üçün təmənnasız təşkil edilən sistem üzrə kursların iştirakçıları əldə etdikləri nailiyyətləri sərgi ziyarətçiləri ilə bölüşüblər. Kurs iştirakçıları hazırladıqları modelləri Prezident İlham Əliyevə və 1-ci xanım Mehriban Əliyevaya nümayiş etdiriblər. Şəhid övladlarının çıxışı 1-ci xanım Mehriban Əliyevanı kövrəldib. Sözü gedən kadrları təqdim edirik. Elmur Əliyevin oğlu Əlcadə Elvi. Cənab Ali Baş Komandan, Polkovnik Vüqar Yusufovun qızı Pilot Yusufzadə Ayan. Cənab Ali Baş Komandan, Kapitan Mühid Orucan oğlu Pilot Orucana. Cənab Ali Baş Komandan, Mayor Elnur Əliyevin oğlu Pilot Əlcadə Elxan. Cənab Ali Baş Komandan, Polkovnik Vüqar Yusufovun qızı Pilot Yusufzadə Ayten. Cənab Ali Baş Komandan, Kapitan Mühid Orucan oğlu Pilot Orucu Vüqar. Cənab Ali Baş Komandan, Azərbaycan Robotexnika Mühəndisi Akademiyası heyəti zəfər uçuşuna hazırdır. Araya əməkdaşı, aprel döyüşləri iştirakçısı, ehtiyatda olan kiçik savuş Süleymanov.